Hər birinizi salamlayıram dostlar. Kanalıma xoş gəldiniz. Ümid edirəm ki, əhval-ruhiyyəniz yerindədir. Bu gün sizlərə çox maraqlı bir mövzunun izahını təqdim etmək məqsədindəyəm. Videoya başlamazdan əvvəl kanalıma abunə olmağı və bəyənməyi unutmayın. İndi isə gəlin keçək əsas mövzumuza. Az öncə də dediyim kimi, bugünkü mövzumuz ən çox tələb olunan və ən maraqlı mövzulardan biri olan şərt və nəticə arasındakı əlaqə mövzumuz budur. Gəlin əvvəlcə baxaq görək şərt nədir, nəticə nədir və aralarında necə bir əlaqə var. Baxaq. Şərt bir şeyin belə sözlü şəkildə izah edəcəm, daha sonra nümunələrlə genişləndirəcəm təbii ki. Şərt bir şeyin baş verməsi üçün lazım olan hal və ya tələbdir. Yəni qısaca desək, nəticənin, hər hansı bir nəticənin olması üçün əvvəlcə şərt yerinə yetirilməlidir. Və ya bir şərt baş verməlidir. Daha sonra biz oradan hər hansı bir nəticə əldə etməliyik. Məsələn, buraya qeyd etsək, bunu biraz kiçiltsək və buraya qeyd etsək, əgər iş yerində çox çalışırsansa, maaşın artacaq. Baxaq buraya. Baxın, bu cümləmizdə əgər iş yerində çox çalışırsansa maaşın artacaq. Ümumiyyətlə biz bu cümləni parçalaya bilərik, iki hissəyə bölək, daha bizə aydın olsun. Birinci hissəmiz, əgər iş yerində çox çalışırsansa, bu da olsun bizim maaşın artacaq bölümü. İkinci hissə. Birinci hissəmizə biz hər zaman şərt deyirik. Şərti əsas belə deyim, göstərən amillərdən biri buradakı daha çox əgər sözünün olmasıdır. Amma bu hər zaman rastlanan, hər zaman qarşılaşdığımız bir hal deyil. Bəzən olur, əgər sözü də olmur. Ümumiyyətlə cümlədə sa-sə şəkilçisi də varsa, hər hansı bir sözdə, artıq bu sözdən əvvəl olan və ya bu sözə qədər olan hər hansı bir cümlə bizim şərtimiz. Yəni sa-sə şəkilçisi olan sözdəki bütün cümlə və bəzən də əgər sözünün istifadə olunması. Əgər iş yerində çox çalışırsansa, maaşın artacaq. Çalışırsansa, maaşın artacaq. Deməli, biz buraya deyirik şərt. Dedik ki, çox əvvəlcədən şərt əslində hər hansı bir tələbdir. Nəticənin baş verməsi üçün bir haldır. Şərt qoyuruq və nəticəmizdə də maaşın artması. Yəni nəticəni də buradan qısa şəkildə belə dərk etməyə çalışsaq, nəticə bir hadisənin və ya vəziyyətin bir və ya bir neçə şərtin yerinə yetirilməsi nəticəsində ortaya çıxan haldır. Yəni bizim nəticəmizdə nə zaman ortaya çıxır? Artıq bu da bizim şərtimizə bağlıdır. Deməli, biz bu hissəyə baxın. Deyirik şərt adından bəlli olduğu kimi hər hansı bir şərt qoyursa, bu hissəyə də biz artıq deyirik, baxın, nəticə. Bəli. Bu hissəyə nəticə və bu hissəyə isə bizim şərt deyirik. Artıq azdan çoxdan şərtin nə olduğunu və nəticənin nə olduğunu qavradıq. Ona görə indi biz burada keçid alaq şərt və nəticə arasındakı hallara. Şərt və nəticə arasındakı əlaqəyə. Baxın burada, dostlar. Birinci halda görürük, hətta yuxarıda biz yazdığımızı buraya çəksək. Biraz xəstəyəm, səsimə görə üzrlü sayın məni.
İlk öncə, biz baxın nəyi görürük? Birinci, şərtin baş verdiyi hal. Yəni şərt və nəticə əlaqəsində ikinci alanda artıq biz burada şərtin baş verdiyi hala baxaq. Şərtin baş verdiyi hal nə deməkdir? Baxın, biz dedik ki, bu hissə çox çalışırsansa, buraya dedik şərt. Və buraya da nə dedik? Dedik bizim nəticəmiz. Şərtin baş verdiyi hal nə deməkdir? Hələ bu hissəyə baxın. Şərtin baş verdiyi hal, yəni iş yerində çox çalışmaq. İş yerində hər hansı bir insanın çox çalışması. Şərt baş verdiyi zaman biz deyirik ki, nəticə də baş verir. Bunu şəkildə qeyd etsək, əgər hər hansı kimsə, bizim şərtimizdə kimsə çox çalışır, yəni çox çalışırsansa, artıq şərtimiz yerinə yetir. Yəni çox çalışır. Deməli, nəticədə deyirik ki, maaşı artacaq. Yəni belə deyə bilərik, əgər şərt baş verirsə, yəni çox çalışırsa, nəticə də baş verir. Bu oldu şərtin baş verdiyi halda, nəticənin də baş verdiyi hal. Çox sadədir. İş yerində çox çalışırsansa, maaşın artacaq. Belə də daha da sadələşdirə bilərik. A, buraya desək A. Buraya da biz B desək, əgər deməli A baş verirsə, o zaman deyirik ki, B də baş verir. Yəni şərt baş verirsə, aydın olur ki, bizə nəticə də baş verir. Daha sonra biz burada ən əsas məsələ, ikinci məsələ, şərtin baş vermədiyi hala baxaq. Baxaq, burada şərtin baş vermədiyi hal. İkinci halımıza baxırıq. Əgər şərt baş vermirsə, tutaq ki, çox çalışmır kimsə və ya çox çalışmadı. Bu zaman deyirik ki, nəticə haqqında heç nə bilmirik. Bizim nəticəmiz nədir? Bu haqda bizim heç bir məlumatımız yoxdur. Niyə? Ən maraqlı suallardan biri. Yəni şərt baş vermədisə, bu hissəyə bir simvol qeyd edirik. Simvolun. Şərt baş vermədisə, bizim nəticə haqqında heç bir məlumatımız yoxdur. Yəni maaş artıbmı, artmayıbmı, heç bir şey bilmirik. Bəs niyə bilmirik? Bunun açıqlamasını belə çox sadə dillə başa düşməyə çalışsaq, bax ki, çox çalışmır. Amma maaş artışı, məsələn, başqa səbəblərdən baş vermiş ola bilər. Məsələn, şirkətin o ayki ümumi maaş artımı. Ola bilər ki, şirkət məsələn, həmin ay bütün işçilərinin maaşını artırsın. Ümumi şəkildə şirkətdə maaş artımı baş versin. Və bunun üçün görürük ki, onun yaxşı çalışmadığı, belə deyim, lazım gəlmədi. Yəni, tutaq ki, çox çalışmadı, amma ola bilər ki, maaşı o dönəm artmış olsun və ya artmamış olsun. Artmış olsa, məsələn, deyə bilərik ki, başqa səbəblərdən artıb. Şirkətin ümumi, nə bilim, o ayki, məsələn, gəlir hədəfi çox yüksək olub, məsələn, bonus veribdi işçilərinə. Belə düşünə bilərik. Maaşı artmış olubdu. Amma çox çalışmayıbdı. Və yaxud çox çalışmayıb, ola bilsin, ümumiyyətlə maaşı artmayıb. O ay, məsələn, əlavə heç bir şey baş verməyib. Yəni, burdan qısaca belə bir nəticəyə gəlirik ki, şərt baş vermədiyi zaman biz nəticə haqqında
heç nə deyə bilmərik. Sual işarəsi altındadır. Artıq bu hissəni də biz çalışdığımıza görə keçid alaq bir sonrakı hissəmizə. Çalışmalara baxaq. Əgər çox çalışırsansa maaşın artacaq. Bu zaman bu dəfə biz baxırıq nəticənin baş verdiyi hala. Baxın, burada da qeyd eləmişəm. Belə vizual olaraq görünsün də daha tez yaddaşda qalsın deyə. Nəticənin baş verdiyi hal və o zaman şərtə baxırıq. Şərt haqqında biz yenə heç bir şey bilmirik. Yenə bunları baxın, bu hissəni parçalayaq. Buranı şərt adlandıraq. Bu hissəni isə biz nə adlandıraq? Nəticə adlandıraq. Deməli, biz baxırıq nəyə? Nəticənin baş verdiyi hala. Aha. Yəni nəticəmiz baxaq. Maaşı artdı. O zaman dedik ki, biz şərt haqqında heç nə bilmirik. Niyə? Heç nə bilmirik. Bunu da yenə çox sadə bir nümunə ilə açmağa çalışacağam. Cümləmizə dönək. Əgər çox çalışırsansa, maaşın artacaq. Tutaq ki, maaşı artdı. Yəni, bu hissə baş verdi. Maaşı artdı. Şərt haqqında heç nə deyə bilmirik. Çox çalışıbmı, ya çalışmayıbmı? Maaş artıbsa, çox çalışıb çalışmadığını bilmirik. Məsələn, niyə? Maaş artışı başqalarına da aiddir. Baxın, başqa səbəbdən də ola bilər. Maaşı artdı, yəni dediyimiz kimi bir öncəki nümunəyə bənzər. Maaşı artdı. Ola bilər ki, yenə məsələn, o şirkətdə bütün çalışanlara bonus verildi. Amma bu hər zaman o mənaya gəlmir ki, bunlar həmin çalışanlar çox çalışıbdı. Bu o mənaya gəlmir, baxın. Və ya ikinci bir ehtimal, hər kəsin o ay ümumi bütün şirkətdə hər kəsin maaşı artdı. Yəni bu iki halın da baş verməsinə səbəb mütləq olsun şərtin baş verməsi, yəni çox çalışmaları deyil. Çox çalışmayıblar, məsələn, yenə maaşları artıb. Dediyim kimi bonus məsələsi və ya ümumi şirkətin yenə artış məsələsi, maaş artışı məsələsi. Yəni maaşın artmasına hər zaman onların çox çalışması səbəb deyil. Ona görə şərt haqqında heç nə bilmirik. İndi nəticənin baş vermədiyi hal. Əgər nəticə baş vermişsə, yəni nəticə baş vermişsə bu nə deməkdir? Maaşı artmadı. Biz bu zaman şərt haqqında da deyirik ki, əgər maaşı artmadısa, bu artıq digərlərindən daha asan qavranılan bir haldır. Bu zaman deyirik, çox çalışmayıb. Əgər çox çalışırsansa, maaşın artacaqdır. Maaşı artmadı. O zaman deyirik, yəni nəticə baş vermədisə, deyirik, maaşı da maaş artmayıbsa, çox çalışmayıb, yəni nəticə baş verməyibsə, o zaman deyirik, şərtlə baş verməyibdir. Bu qədər sadə. Əsas bu 4 halı bu şəkildə başa düşmək lazımdır. Daha sonra isə artıq suallarımıza keçə bilərik deyə fikirləşirəm. Baxaq birinci sualımıza. Birinci sualımızda bizə deyir, hava dumanlı olsa təyyarələrin uçuşu təxirə salınacaq. Uçuşlar təxirə salındı. Baxın bu sual nümunəsində konkret olaraq nəticəni müddəada verib sonunda. Nədir nəticəmiz? Uçuşların təxirə salınması. Hava dumanlı olsaydı təyyarələrin uçuşu təxirə salınacaqdı. Burada biz bunu parçalaya bilməliyik artıq rahat şəkildə. Dumanlı olsa, bu bizim halımızdır, yəni şərtimizdir. Artıq bu hissəmiz nədir? Bizim nəticəmizdir. Baxın, nəticə.
Suçlar təxirə salındı. Deməli, bu nə deməkdir? Nəticə baş verdi. Bu zaman əvvəlki qaydamızı yadımıza salırıq. Suçlar təxirə salındı, nəticə baş verdisə, biz deyirdik ki, şərt haqqında heç nə bilmirik. Ola bilsin uçuşlar təxirə salınıb, amma hava dumanlı olmuş da ola bilər, olmamış da ola bilər. Məsələn, hava dumanlı deyildi, təyyarədə bir problem yarandı və ya hər hansı başqa bir şey oldu. Bu yüzden buna görə təyyarələrin uçuşu təxirə salındı. Yəni bu şərt nəticə baş verirsə, şərt haqqında heç nə bilmirdik. Bura sual işarəsi altındadır. Deyir ki, doğrudursa bu təkliflər, onda hökmən hansı nəticə alınır? Burada A variantı deyir, konkret hava dumanlı idi. Bunu deyə də bilərik, deməyə də bilərik. Bu belə bir nəticə alınmır. B-də də yenə hava dumanlı deyil deyir, qısa konkret. Bu da səhvdir. Hava dumanlı ola da bilər, olmaya da bilər. Deməli, bunu konkret olaraq bilmədiyimiz üçün az öncə təkrarladığımı deyir. Buna görə C variantını götürürüz. Keçək növbəti sualımıza. Verilmişdir. Əgər ailənin yaxşı çalışsa, onun maaşını artıracaqlar. Yenə bu hissəyə artıq fikir veririk ki, bura şərtimizdir. Nəticə nədir? Maaşını artırmalar nəticə. Maaşı artarsa o bacısına hədiyyə alacaq. Yəni artıq bura belə deyək, şərtdir. Burada nədir? Artıq nəticədir və ya şərt belə deyək, nəticə deyək, burada baş versə, o bacısına hədiyyə alacaq. Daha sonra məlum oldu ki, alim bacısına hədiyyə ala bilmədi. Baxın, nəticə baş vermədi. Yəni bu hissə bacısına hədiyyə ala bilmədi, nəticə baş vermədi. Biz dedik ki, bacısına hədiyyə ala bilmirsə, bu zaman maaşı artmadı. Şərt də baş vermədi. Artıq şərt də baş vermədiyinə görə bu hissəyə baxırıq. Maaşı artmadı, yəni bacısına hədiyyə ala bilmədisə, maaşı artmadı. Maaşı da yenə artmadısa, Aylin yaxşı çalışmayıb deməkdir. Yenə şərtimiz baş vermədi. Hansı deyir doğrudur? Aylinin maaşı artdı. Yox, biz nəticə çıxartdıq ki, Aylinin maaşı artmadı. Aylinin maaşı artdı. Deməli, yaxşı çalışmışdı. Belə bir nəticə də almırıq. Bilirik ki, Aylinin yaxşı çalışmış, maaşı da artır. Aylinin maaşı artmadı. Lakin o yaxşı çalışmışdı. Bunu da deyə bilmirik. Maaşı artmadı, yaxşı da deyirik ki, çalışmamışdı. Və nə deyir? Aylinin maaşı artmadı. Və müvafiq olaraq yaxşı çalışmamışdı. Həqiqətən biz burada nəticəmiz verilmişdi. Aylin bacısına hədiyyə ala bilmədi. Dedik, Aylin hədiyyə ala bilmədisə, yəni nəticə baş vermədisə, şərt də baş vermir, maaşı artmadı. Maaşı burada artmamışdı və burada maaşın artırmasından söhbət gedirdi. Yenə artmadı, nəticə baş vermədi, şərt də baş vermədi. Yəni maaşı artmadı. Buradan gəldik, baxın. Və müvafiq olaraq nədir? Yaxşı çalışmamışdı. C variantını doğru variant kimi götürürük burada. Keçək növbəti və mənim çox sevdiyim sual tipi. Deyir ki, Gürcüstanın qoruqlarında ağcaqayın, palıd və qoz ağacları bitir. Deməli, 3 cür ağac bitir. Ağcaqayın, palıd, qoz ağacı. Bununla bərabər məlumdur. Əgər bu qoruqda palıd bitirsə, onda burada qoz da bitir. Baxın, dostlar, hər hansı bir qoruq, belə deyim, təsəvvür edeyim. Bu arada bu sual ümumi qabiliyyət imtahanında 2022-ci ildə gəlib. Burada palıd varsa, qoruqda, belə deyək, palıd varsa, hökmən burada qoz da bitməlidir. Bunu başqa yolla həll eləyənlər də illa aranızda olacaq. Amma bunu yenə şərt və nəticə şərt və nəticə mövzusundan əlaqələndirəndə çox asan həll olunan və çox asan başa düşülən bir sualdır. Deməli, üç ağacımız var. Ağcaqayın, palıd və qoz. Bizə məlumdur, bu qoruqda palıd bitirsə, onda burada hökmən qoz da bitməli. Palıd varsa qoz da olmalıdır. Və düşünün, başqa bir qoz xəyal eləyin. Burada hər üçü də ola bilər. Məsələn, palıd, qoz və
ağcaqayın, üçü də ola bilər. Əsas nədir bizə bilməli olduğumuz? Bax bu şərt. Palıdın olduğu yerdə qoz da olmalıdır. Yəni palıd varsa qoz da var. Deməli bunu necə əlaqələndirə bilərik? Baxın. Bu qoruqda palıd varsa, buraya biz desək yenə eyni şərt. Baxın, bura bizim olsa şərtimiz, burada olsa bizim nəticəmiz. Şərt baş verirsə, yəni burada palıd varsa, qoz da var, nəticə də var. Amma diqqət eləyin, məsələn, yeni bir qoruq çəkək buraya, hər hansı. Burada sadəcə ola bilər ki, qoz olsun. Çünki bəzi tələbələr deyir ki, müəllimə, məsələn, ola bilməz. Yəni qoz olan yerdə deyir, palıd da olmalıdır. Bu əslində səhv bir düşüncədir. Ola bilər bu qoruqda məsələn təkcə qoz olsun. Belə bir qoruğa Gürcüstanda rast gələ bilərik. Qoz var, palıd yoxdur. Çünki biz nə demişdik? Nəticə baş verirsə, şərt haqqında heç nə bilmirik. Yəni qoz var bu qoruqda. Palıd ola da bilər, olmaya da bilər. Bu məcburi deyil. Amma palıdın olduğu yerdə qoz ağacı hökmən olmalıdır. Əsas biz bunu bilirik, yəni. Deyir ki, aşağıda sadalınan qoruqlardan hansına Gürcüstanda rast gələ bilməyəcəksiniz? A variantı deyir, yalnız palıd və qoz bitən qoruğa. Baxın, palıdla qoz bitən qoruğa zaten rast gələ bilirik. Palıd varsa dedik, qoz da var. Buna rast gələ bilirik. Bizə lazımdır rast gələ bilməyəcəyimiz. Deyir ki, yalnız ağcaqayın və palıd bitən qoruğa. Qələmimizin rəngini dəyişək. Baxın dostlar, bir qoruq təsəvvür eləyin. Çizimim o qədər mükəmməl olmasa da idarə eləyək. Qoruqda bir ağcaqayın var, bir dənə var, palıd var. Bəs burada biz fikir veririk, görürük ki, şərtimiz pozulur. Yalnız ağcaqayın və palıd bitən qoruğa. Ağcaqayının olması tamam, palıdın olması da tamam. Amma biz deyirdik ki, palıd bitirsə, yəni şərtimiz baş verirsə, nəticəmiz də baş verməlidir. Palıd bitirsə, bu zaman burada qoz da olmalıydı. Bəs burada hanı qoz? Yəni bu qoruqda palıd bitirsə, burada qoz da olmalıydı. Bax bu çəkdiyimiz, yəni palıd varsa qoz da var. Burada sadəcə ağcaqayla palıdı görürük. Qoz yoxdur. Hanı? Qoz ağacı. Yoxdur. Ona görə biz burada B variantına rast gələ bilirik. Yəni bu ola bilməz. Ağcaqayma palıd bitən qoruq ola bilməz. Bilirik ki, palıdın olduğu yerdə qoz da olmalı, amma burada qoz yoxdur. Yəni bu belə bir hal burada yoxdur. Bu vəziyyətdə burada yoxdur. Ona görə biz burada B variantını götürürük. Ümid edirəm ki, aydın oldu bu sual. Keçək növbəti sualımıza. Yarısı da sualım bu hissədə qalıb. Heç nə olmaz. Oraya keçid eləyə bilmədik. Baxaq. Bu sual yenə eyni ilə bu sualın belə deyim, eynisidir. Sadəcə xırda para dəyişiklikləri var. Sualı məncə siz özünüz yazsanız daha yaxşı olar. Yenə sual oxuyum, ipucu verim. En şəhərinin parkında uşaq və idman meydançaları və heyvanların gəzməsi üçün nəzərdə tutulan məkanlar ayrı-ayrı bölünmüşdür. Bundan əlavə məlumdur ki, parkda idman meydançası varsa, baxın, onda orada heyvanların gəzməsi üçün nəzərdə tutulan məkan da var. Yəni şərtimiz baş verirsə, buradan görürük ki, nəticəmiz də baş verir. İdman meydançası varsa, onda heyvanların gəzməsi üçün yer də var, məkan da var. Və yenə bizə deyir, en şəhərində aşağıdakı parklardan hansına rast gələ bilmərik. Artıq şərt və nəticə əlaqəsini yaxşı bildiyiniz üçün məncə bu sualı rahatlıqla tapa bilərsiniz. Ona görə bu sualın cavablarını aşağıda rəy bölməsində qeyd eləməyi, izahınla qeyd eləməyi unutmayın. Hər birinizi çox sevirəm. Dəstəyiniz üçün təşəkkürlərimi bildirirəm. Ümid edirəm ki, yenə çox yararlı bir video oldu. Videonu bəyənməyi və kanala abunə olmağı, fikirlərinizi bildirməyi unutmayın. Sağ olun, gecəniz xeyir.